Bugün heyvansever aktivist Kamran Məmmədli Bakı Zooloji Parkının qarşısında tək adamlıq aksiya keçirib. Onun tələbi zooparkların fəaliyyətinin dayandırılması olub. Vətəndaş polis nəfərləri tərəfindən saxlanılaraq 18-ci polis bölməsinə aparılıb. Bu qurum 4 il aranın ardından yenidən açılıb. Biz bu qurumun bağlanması tələbi ilə bir ictimai bəyanat yayınlamışıq. 82 nəfərin imzası ilə. O bəyanatı səsləndirəcəm birinci burada. Məqsəd bura gəlməkdir. Məqsədim o bəyanatı səsləndirməkdir. Günümüzdə Azərbaycanda və dünyanın bir çox yerində deməli Cabra bağlansın zoopark. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.